Şəkidə fərdi yaşayış evi yanıb. Hadisə rayonun Kiçik Dəhnə kəndində qeydə alınıb. Kənd sakini Əflatun Talıbova məxsus 2 otaqdan ibarət evdə yanğın baş verib. Dərhal Əraziyə Fövqəladə Hallar Nazirliyinin Şəki rayonu Dövlət Yanğından Mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Yanğın nəticəsində evin yanar konstruksiyaları və evə bitişi dalvarın yanar konstruksiyaları yanıb. Yaxınlıqdakı digər tikililər yanğından mühafizə olunub. Faktla bağlı araşdırma aparılır. Vüqar Eydarov, Əhməd Fərruxoğlu, Süphan Şərif, APTV Şəki.